Gəlin həftə paytaxtımızda keçiriləcək Formula 1 üzrə Azərbaycan Grand Prix-si ilə əlaqədar şəhərin mərkəzi küçə və prospektlərində nəqliyyat axınının idarə olunması üçün vahid fəaliyyət planı hazırlanıb. Əhalinin ictimai nəqliyyata əl çatanlığının və müntəzəm sərnişin daşımalarda təmin olunması əsas faktor olaraq müəyyən edilib. Plana əsasən yarışın təşkili ilə əlaqədar olaraq trekin keçdiyi və onun ətrafındakı küçələrdən nəqliyyatın hərəkəti 31 may gecə saat 01:00-dan 8 iyun səhər saat 6:00-dək dayandırılacaq. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev isə bununla əlaqədar sürücülərə müraciət edərək zərurət olmadığı müddətdə yarış günlərində şəhərin mərkəzinə şəxsi avtomobillərlə gəlməməyə, ictimai nəqliyyatdan istifadə etməyə çağırıb. Bu günlərdə vacib olan əsas məsələlərdən biri ictimai nəqliyyatın fəaliyyətində, belə deyək də, ictimai nəqliyyat vasitələrinin maneəsiz hərəkətini təmin etməkdir. Onun üçün də bir daha fərdi avtomobil sürücülərindən xahiş edirik ki, şəhər mərkəz istiqamətində hərəkət edərkən ciddi zərurət olmadan şəxsi avtomobillərdən istifadəyə deyil, ictimai nəqliyyat vasitələrindən istifadəyə üstünlük versinlər. Eyni zamanda Bakı şəhər halqası və ətraf küçələrdə nəqliyyatın hərəkəti məhdudlaşdırıldığı həftə ərzində sürücülərdən xüsusilə avtobus zolaqlarının tələbinə daha ciddi şəkildə əməl etmələrini xahiş edirik. Yenə də bu, ictimai nəqliyyatın rahat və maneəsiz hərəkətin təmin olması baxımından olduqca zəruridir. Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Ayan Nəcəf Ağayev isə yarış müddətində bulvar ərazisində hərəkət məhdudiyyətinin olmayacağını vurğulayıb. O bildirib ki, Grand Prix ilə bağlı yaşayış məntəqəsi bağlanan və məhdudiyyət qoyulan ərazilərə təsadüf edən şəhər sakinlərinə avtomobillər üçün müvəqqəti keçid vərəqələri paylamağa başlanılıb. Ənənəvi olaraq Formula 1 Grand Prix ətrafında baş tutan konsert tədbirləri, müxtəlif əyləncə tədbirləri Formula 1 şəhərciyi bulvar arasında yerləşirdi. Bu il isə yarış azarkeşi keçirildiyinə görə həmin bu dönəmdə bulvar arasında heç bir əyləncə və konsert tədbirləri təşkil olunmayacaq və bulvar ərazisi şəhər sakinlərinin istifadəsinə açıq olacaq. Yaşayış ərazisi həmin bu bağlanan və məhdudiyyət qoyulan ərazilərə təsadüf edən şəhər sakinləri üçün müvəqqəti keçid, avtomobillər üçün keçid vərəqələri təqdim olunur şirkət tərəfindən. Bu keçid vərəqələri 3 məntəqə üzrə, 1-ci, 2-ci, 3-cü zona müəyyən olmuş bağlı zonalar üzrə təqdim olunacaq. 17 maydan artıq başlayıb bu vərəqələrin təqdim olması, 6 iyun tarixinə qədər bu vərəqələr, yəni davam edəcək təqdim olması. Xatırladaq ki, Azərbaycan Grand Prix-si iyunun 4-6 aralığında reallaşacaq. Bu, ölkəmizdə keçiriləcək 5-ci yarış olacaq.